Azərbaycanın yeməklərinin aşkara çıxarılaraq nəsillərdən nəsillərə ötürülməsi mənəvi borcumuzdur. Qərbi Azərbaycanın qastronomiya günü tədbirində bu barədə danışılıb. Qeyd olunub ki, Qərbi Azərbaycanın məxsus mətbəxin öyrənilməsi həmin torpaqlardan olan insanların ata-baba yurtlarına qayıdış ideyasını daha da gücləndirir. Bu da Qərbi Azərbaycanlıların doğma torpaqlara qayıdış prosesinin sürətləndirilməsinə töhfə verəcək. Tədbirdə Qərbi Azərbaycan mətbəxinin dərinliklərini bilən aşbaz və qənnadçıların hazırladıqları yeməklər təqdim edilib. Tədbir Dövlət Turizm Agentliyi, Milli Kulinariya Mərkəzi və Qərbi Azərbaycan İcmasının birgə təşkilatçılığı ilə baş tutub. Qərbi Azərbaycan mətbəxinin öyrənilməsi təkcə mədəniyyət hadisəsi deyil, eyni zamanda bizim üçün strateji məsələdir. Biz Qərbi Azərbaycan mətbəxinin bütün nümunələrini toplamaqdayıq və gələcəkdə yeni kitablar bu istiqamətdə nəşr olunacaq. Biz Dövlət Turizm Agentliyi olaraq bu tədbiri keçirməkdə məqsədimiz tarixi, milli, mədəni dəyərlərimizi qoruyaraq Qərbi Azərbaycanın qastronomiya imkanlarının və milli mədəni dəyərlərinin təbliği ilə bağlı bu tədbiri həyata keçiririk.